olacaq peki sən səslə məni yaxın olsun ya uzaq dərə olsun ya dadaq məni kim saxlayacaq peki sən səslə məni peki sən səslə məni sənsən eşqim əməlim gəlsə bir gündə ölüm yetmərəm cana gülüm təki sən səslə məni sənsən eşqim əməlim gəlsə bir gündə ölüm yetmərəm cana gülüm təki sən səslə məni yaxın olsun ya uzaq kimi dinleylere güneş olup doğulsun hayat kuran dinleylere bu dağlarımız köle olsun seher kimi dinleylere güneş olup Tövbəmiz olsun ürəkdən sevənlərə Bugün nəfəsi nəğmə Bahar həvəsi nəğmə Ən xoş, ən xoş tövbəmiz olsun ürəkdən sevənlərə Ürəkdən sevənlərə Ürəkdən sevənlərə Sabahınız xeyir olsun. Arif müəllim, sabahınız xeyir olsun. Bir anda da bir tane söz gəlir. Mama gəldi. Necəsiz? Siz niyə belə azsız? İsmail yeni imtihandadır. Aha. Uşaqlar gecikir, yolla bağlı. Gecikir, aşbaz gecikir. Uşaqlar gecikir. Mən özüm qaça-qaça gəlmişəm. Hətta qaça-qaça yox ha. Sözün əsl mənasında sürüşə-sürüşə gəlmişəm. Qəşəng belə, qəşəng belə yıxılmışam. Həm də səhər-səhər belə adrenalin nə vaxtı yaşamırdım. Heç nəyə yanmadım, dırnağım qırıldı, ona yandım. Arif müəllim, valla. Yıxılmamışsınız? Maşallah, Arif müəllim. Allahım pis nəzərdən, pis gözdən qorusun. Mənim də biraz gözümdə var. Arif müəllim, dəhşət adamsınız. Valla. Gələn dəfədən bura mikrofon qoyaq. Danışdıq axı, biz ora mikrofon qoyaq, Arif müəllim danışsın. Arif müəllimin məzəli söhbətləri var. Mən salamlayıram bütün izləyicilərimizi. Dəhşətli dərəcədə yollarda tıxac var, onu söylüyüm. Çünki səkilərin kənarları hamısı buzdur. Bu dəqiqə onları təmizləməklə məşğuldular. Nəşriyyat tərəfə gələnlərə də duyurmaq istəyirik ki, avtomobilləri yolun kənarında saxlayıb piyada gəlsin. Gəzməyin, sürüşün. Piyada sürüşün. Sürüşə-sürüşə gedərsiniz. Necəsiz? Sürüşə, hə, yatma bilirsiniz nə düşür. Dünən baxıram ki, yollar bizdə elə olur axı, qar görürük, qar sonra palçığa çevrilir. Yəni biz palçığı, qarı, yağışı, suyu hamısını bir arada yaşayan insanlar olduğumuz üçün. Düşünürəm, o vaxtı yollar olur deyə belə ruslar demiş, padiyonlar filan. Heç vaxt maşın sürməzdilər orada. Biz məktəbdən çıxışda dəftər, kitab nə var idi, üstünə oturub sürüşərdik. Haradan hara yəni, onun keyfi başqaydı, onun ləzzəti başqaydı. Amma indi qar yağır, bayra gücdən çıxırıq ki, biz o qarı görək. Çox dəyişirmiş, Arif müəllim, çox. Mən çox danışmaq istəmirəm, çünki məsuliyyətli və həyatda heç nədə sürüşməyən, büdürəməyən qonaqlarım gəliblər, gözləyirlər. Mən tez təşəkkürlərimi bildirim. Həyəcanlanıram o gələndə. Bəli, hətta artıq elə bir ad
deyə-deyə özümdə formalaşdırmışam ki, hansı məkanda olursa olsun, tez mənə deyirlər ki, sənin məcnunun da buradadır. Məcnunun buradadır. Bəli, avtomatik ağlıma bir məcnun gəlir. Orijinal. Əsil. Düzdür, qızlar? Bəli, ürəyi sevgi ilə, eşqlə döyünən adam. Musiqini bizə sevərək çatdıran insan və təbii ki, muğamı dünyada tanıdan üçlü var ki, Allah onları heç vaxt bir-birindən ayırmasın. Desəm, qocaldılar bir yerdə, qocalmayıblar da. O mənim məcnunumdur. Bəli, canlı mı olacaq ifalarımız? Canlı-canlı başlayacaq. Ha, yaxşı. Onda mən özüm şəxsən qarşılamağa gedirəm. Musiqi ilə qarşıla bilərikmi? Mahnı verməmsiniz. Mahnı verməmsiniz. Bülbül oldum, oxudum bülbül oldum. Oxudum bülbül oldum, oxudum bülbül oldum. Oxuduq bülbül olduq. Hamı sayənizdə oxudu. Bülbül oldu. Hoş geldiniz. Sabahın değerli sənətkarlarımız, Mənsun müəllim. Çox sevdiyimiz telaparıcımız, dəyərlimiz Zümrüd xanım. Sizin bu bax bu soyuq qış günündə sizin verişdə olmaq çox hoş. Düzdür, yollar bilirsiniz ki, çox sıxlıqdır. Bu yol şaxtaya görədir. Mən özüm elə Patamdartdan bura 40 dəqiqə gəlmişəm. Ən yaxın bir yer. Yaxşıdır, heç olmasa gəlib çıxa bilmisiniz. Yox, təbii ki. Sizə bu həyatda nə soyuq, nə boran, nə şaxta, nə qar, nə o sürüşkən yollar. Düzdür mü? Gənclərimiz də salam verir. Zeynəb. Zeynəb, maşallah, bir gün tələbəmiz olub. Xanım dələmiz, hamı Zeynəbdən danışır. Həm müsabiqədə bizim yetişdirməyimizdə, həm də tələbəmiz olub Zeynəb. Çox yaxşı ifaçıdır. Çox da qəşəng ifaçıdır. Həyat yoldaşı da ifaçıdır. Məmməd, təbii ki, onlar hər ikisi Muğam müsabiqəsinin təbii ki, qalibləridir. Aa, bunu bilmirdim. Bəli. Sabahdan mən bu mövzunu açaram. Həyat yoldaşımı da gətirdi, ha? Ay, inşallah. Xoş gəldiniz. Təşəkkür edirəm. Səfalar gətirdiniz. Elə dediyiniz kimi, soyuq qış səhərində bizi izləyənlər isti çaylarını qəşən süsünlər. Biz onlar üçün burada musiqi ziyafəti edək. Hələ gənclərimiz də var burada. Gənclərimiz var, maşallah. Gözəl Göyçək, bəzilərini tanıyıram. Ay, xanımlar onsu da gözəldir. Bütün xanəndə xanımlarımız hamısı gözəldirlər. İkisi məşhurdur, ikisi yenidir. Aha! Yenilərin gülüşündən bəllidir. Yenilərin gülüşündən bəllidir. Təqdim edəcəyik hər kəsi sizə. Mənsun müəllim, xoş gəldiniz. Sağ olun. Respublikamızın xalq artisti. Bizi dünyada doğrudan da tanıdan və bu yaxınlarda da yenə məcnun olaraq səhnədə görünən və mən hələ Leylidən danışmıram. Birazdan onun haqqında da danışacağım. Təəssüflər olsun ki, mən gedə bilmədim. Amma həyəcanla da ayın 12-sini gözlədim. Amma 12-sindən də tez paylaşım etdiniz axı siz. Yox, Zümrüd xanım, məsələ burasındadır ki, biz o 12-sinə çox belə ajotaj yarandı, biletlər tapılmadı. Tamaşaçıların xahişi ilə teatr ikinci bir tamaşanın fevralın 4-ünə ikinci bir tamaşanı planlaşdırır. Cəmatın xahişi ilə olmadı, o mənim xahişimlə olmadı. Nə qədər baxırsan, bax, nə qədər izləyirsən, izlə. Leyli Məcnunun həyatımızda danılmaz bir yeri var və o Leyli Məcnunun da sənətkarlarımız bizim icra edirlərsə, yəni, onsuz da Məcnun Məcnundur, siz onu bir də səhnədə Məcnun kimi görsəniz, ürəyimiz gedər, əmin olun. Hoş gəldiniz bir daha. Sağ olun. Musiqi ziyafəti ilə başlayırıq. Ürəyinizsə sağ olun. Və bu ifaları biz bütün dünyada eşitdik. Bütün dünyaya tanıtdıq. W Trio qrupu olaraq bərabər doğrudan da çox böyük işlərə imza attınız. Bunu heç vaxt dana bilmərik. Amma ən əsası, üçünüz birgə o qədər gəncləri yetişdirdiniz ki. Deyəm, arada oturub söhbət edirsiniz bu barədə. Və yaxud da ekranda hansısa bir uğurlarını görürsünüz o gənclərin. Görün, nə qədər insanın yolu sizlə bərabər kəsişdi. Təbii ki, biz artıq 30 ilə yaxındır üçümüz bir yola çıxmışıq. Bu da bizim milli musiqimizin təbliğatınla bərabər təbii ki, bağlıdır. Və eyni zamanda bu gənclərin yetişdirilməsi ilə biz axırda uzun illərdir ki, milli konservatoriyanın mən professoru Elçin müəllim Elnur müəllimdə dosentləridir. Və çox sevindirici haldır ki, artıq bizim tələblərimiz
bir xeyli tələbələrimiz özləri bizim tələbələrimizdən ibarət. Üçlüklər yaradıblar. Onda birgə bizdən sonra işləyirlər yani. Aynı gözəl. Bu da çox sevindiricidir əlbəttə ki. Yəni bu bizim milli musiqimizin xeyrinədir ki, bizim muğamımız, mədəniyyətimiz inkişaf edir əlbəttə ki. Sağ olsun yəni dövlətimiz və xüsusi olaraq Heydər Əliyev fondu ki, bugün bizim muğamımıza çox böyük dəstək verir. Və bugünə qədər 8 muğam televiziya müsabiqəsi və 6 beynəlxalq muğam müsabiqəsi keçirir. Həm də gənclərə dəstək deməkdir. Yeri gəlmişkən deyim ki, bugünə qədər 30-a yaxın gənc xanında artıq opera balet teatrına salist kimi qəbul olunublar. Bu çox böyük bir göstəricidir ki, artıq onların bir çoxu baş rollar oxuyurlar orada. Leyli, Məcnun, Aşıq Qərib, Şah İsmail, Əsli və Kərəm, yəni bunlar çox böyük göstəricidir əlbəttə ki. Operamız da inkişaf edir, yəni bax bu bizim muğamımızın sayəsində, bizim bax bu muğama olan dəstəyin sayəsində əlbəttə ki. Sizdən naxışlar da var əslində. Məcnunların çoxunda da var o naxış. Leylilər də özləri pərəstiş etdiyi götür elə Nəzakət xanımı. Canım Nəzakət xanım, öpürəm sizi buradan. Allah sizə can sağlığı versin. Birazdan danışacağım sizin barənizdə də, çünki xəbərlərimin içərisində əlavə etmişəm onları da. Neçə yaş olur olsun, sənətin neçə ili olur olsun, səhnədə hələ də o həyəcanı yaşaya bilirsənsə. Bir də göstərici... Deməli, varsan, varlığın davam edir. Meyyar göstərici tamaşasıdır. O tələbat varsa sənə, təsəvvür edin ki, Afrişa çıxdı, Nəzakət xanım da 6 ildən sonra yenidən təbii ki, qayıtdı. Mən efirdən sənət dostumu salamlayıram, əlbəttə ki, bizim gözəl, böyük sənətkarımızı. Və bir həftənin içində bütün biletlər qutardı. Bir ajataj yarandı, əlbəttə ki, biz... Heç bir anonsuz, filansız olmadı. Bir dənə etiket azdaydı və tamaşaçılar mənə teatrdan zəng edirlər ki, bəs mən bir neçə ildir ki, artıq fəal səhnədə deyiləm. Yəni, mən ildə bir nadir halda iki tamaşa oxuyuram. Meydanı biz gənclərə vermişik. Yəni, bugün hər kəs bunu məlumat üçün deyirəm ki, anlaşmazlıq olmasın. Mən artıq bütün meydanı biz, bütün baş rolları biz vermişik gənclərə. İldə yəni bir nadir halda iki tamaşa oxuyaram ki, o da bir ustad dərsi kimi, onlara bir təcrübə kimi göstəririk. Və... Həm də öz sevginizə görə də, istəyinizə görə. Təbii ki, o əsərə olan məhəbbət, məhəbbətə görə əlbəttə ki, sən gəl formadasansa, tamaşaçı sənə qəbul edirsə, tamaşaçı əl çəkmir sənə. Yəni, o tamaşaçıya mənim, təbii ki, onun bizə sevgisi nədir, mən onu çox yüksək qiymətləndirirəm. Və xarşı ilə tamaşaçıların ikinci tamaşa artıq salındı, fevralın 4-dünə. Çox məhdud yerlər qalıbdı, mən baxıram, çünki çoxlu dostlar, tanışlar istəyir. İndi yenə də biz Nəzakət xanımlar ikinci bir yerdə səhnə alacaq əlbəttə ki. Yenə deyirəm ki, bugün daha çox gəncləri vermiş meydan, amma biz ildə bir-iki dəfə də belə bir dostlarımla bir yerdə, mən həm də şanslıyıq ki, biz hər iki tamaşada, ümumiyyətcə, mən o operaya gələndən elə mənim demək olar ki, mənim dostlarım mənlə bərabərdir, silahdaşlarım, həm Elçin müəllim, həm Elnur müəllim. Hər yerdə bərabərdirlər, amma. Uğuru da, elə uğur da ondadır, bilsiniz. Təhsilsən oxuya bilmərsən axı, sənin müşahidin də olmalıdır, sənin o tərəf müqabillərində güclü olmalıdır. Bu, bir-birinə bağlı bir əsərdir. Burada hər xırda rolun bir önəmi var. İnanırsınız, birdən görsən ki, o bir çatışma cəhət olunca fikrin artıq yayınır ona. Və bu günlər mən sonuncu tamaşada mən biraz sevindim. Niyə? Bizim xorumuz gəncləşib və sayda çoxalıb. Səslənmə çox xoşuma gəldi. Və onların o gənclər də fəallığı, orkestrimiz, xorumuz, ümumiyyətcə, bütün o yaradıcı kollektiv bu sonuncu tamaşada çox belə mütəşəkkil bir... O, sizə daha çox enerji verir. Həqiqətən, istər o texniki işçilərin tutmuş, mən buradan bizim teatrımızın yeni direktoru, dünya şöhrəti, təbii ki, ifaçı Yusuf Eyvazovuz, təbii ki, salamlayıram. Teatrımızın bütün kollektivini salamlayıram ki, həqiqətən, hər kəs ayaq üstəydi, hər kəs o tamaşanın uğurlu keçməsi üçün artıq bizim teatrımız indi təmirdə olduğuna görə bizim müvəqqəti olaraq opera studiyasında bu tamaşaları veririk. Və ona görə də orada hər kəs bizsiz səfərbər olmuşdu o tamaşaya. Çünki belə də olmalıdır. Çünki o zincirvari bir-birinə bağlı, musiqi ilə bağlı olan əsərlər, məsələn, deyək ki, adı başqa teatrda gecikə bilərsən, tələsə bilərsən, amma burada musiqi ilə bağlı olduğuna görə mümkünsüz bir şeydir. Və hər şeydə yerində olmalıdır. Bax, o gənclərdən danışırsınız. Mən sonuncu dəfə Leyli Məcnunu izləyəndə, misal, opera balet teatrı hələ onda təmirə bağlanmışdı, amma hələ də tamaşalar qoyurdular səhniyə. Son tamaşalarında mən orada oldum onlarla bərabər. İzləyici belə düşünürsən ki, opera balet teatrına hər halda orta yaşlı və yaşlı nəsil daha çox gəlirdi. Hamımız elə düşünürük, izləyici də elə düşünür.
Ama ben baktım ki üniversitetin gençleri, kızlar, oğlanlar, necə, yani görün ne derecede sen savadlı olasan ve medeni istirahat o cür etmək istəyəsən ki, başka yerlere de gidebilirsin. Ama sen gelip opera balet teatrında Leyli Məcnun izleyirsən. Bir de Zümrüt o gençlere baktım, baktım, bilinçlendim ötən illərimə. Önemli tarafı buydu ki, tamaşanın yaranmasının 115. iliydi. Bəli. Tamaşanın yaranlığı günüydü. Allah Zühre Bey'e rahmet eylesin. Bak 115 yıldır sahnedeydi. Bugün de en çok tamaşasının geldiği tamaşa budur. Çünkü bu muğam operasıdır. Bu muğamın üzerinde bərqərar olubdur. Allah Zühre Bey'e, o dünya durursan o duracaq elbette ki. Onun ki bu eserleri ki var, onu ebedi yaşatacaq elbette ki. Bilmem ne derecede beni dediğimi anlayacaksınız özünüz özünüzde. Ama ben düşünürüm ki, o elə bu 115 ilin en saf, en temiz, en bile içeriden bizi titreden, tüklerimizi ürpeden sevgisi ve mehabbeti de o Leyli Məcnunda kalır diye. O bizi o cür təsir çok düzdür. Həqiqətən biz orada çok şeyi tapırıq. Düzdür. O insanları tərbiyyələndirir. O gənclərimizin zövqünü formalaşdırır. Bizi çok saf, təmiz eşqidir burada. Bilirsiniz, iki dahinin, Füzulinin sözleri, Üzeyir Bey'in musiqisi. Ne yaxşı ki Allah onları bize bəxş eləyibdir. Sizin de ifanız. Yani Leyli Məcnunu əzbər bilən bir insan niye her defa gidip ağlasın orada? Ya bilirəm bundan sonra ne diyecekler, bundan sonra hansı səhnə olacak? Adam niye orada ağlasın dəfələrlə? Görürsən, yani o saf sevginin, məhəbbətin təcəssümüdür. Dünyanın da böyüklüyündən ilə gəlir Zümrüt xan. O da sizin əvvəla birinci özünüz teatra bağlı bir insan olduğunuzdan. Bilirəm mikrofonumuz yoxdur, yəqin səsiniz. Mən opera balet teatrımda dünyaya göz açmışam bəlkə de ona görə. Bəli, tələbə vaxtında... Mən tələbə vaxtında da görmüşəm o həyəcanı. Odur, məsələ budur. Mən düşünürəm ki, əlbəttə ki, mənəviyyatlı insan üçün bu normal bir şeydir. Çünki o çəkəcək onu ora. O söylədiyiniz universitet tələbələri, məsələn, mən öz evladlarımızdan deyə bilərəm, onlar da ali məktəb tələbələridirlər, universitet tələbələrdir. Öncədən afişa çıxanda dedilər ki, xahiş edirik, bizə də mütləq bilet götürün, biz də baxmaq istəyirik. Çünki uşaq vaxtı çox baxıblar, amma indi baxış başqa cürdür. Həm musiqi baxımdan, həm söz, həm həyatı baxımdan. Yəni, bu doğrudan da bir teatr, yəni insanları, İstər opera teatr olsun, istər dram teatr olsun, fərqi yoxdur. İnsanların düzgün yaşamaq və mənəviyyatlı olmaq üçün ən böyük vasitədir. Düzdür. Kitabdır sanki, kitab oxuyursan elə bil ki. Ona görə çox önəmli bir yerdir. Hər kəsi teatra gəlməyi dəvət edirik biz buradan. Fevralın 4-dü inşallah Leyli Məcnunu bir də yaşayacaq. O anları bir də yaşadacaq təbii ki sənətkarlarımızın sayəsində. Bizə o lazımdır. İnanın ki, lazımdır. Ruhumuz için lazımdır. Mütləq lazımdır. O kadar yalan, dolanların içerisinde artık itib batmışıq ki, o hisler olsun, düşünceler olsun, arada bir insanların birbirine münasibəti olsun, insan paklanır, təmizlənir. Ümumiyyətlə, bir muğam dinleyəndə elə olurdu. Mən bunu dəfələrlə söyləmişəm. Vaxt var idi. Mən muğama səs verirdilər, səsini evdə verirdilər. Mən gəlib hirslənirdim ki, başım getdi, onun səsini alın. Atamın o sözünü heç vaxt unutmuram. Mənə dedi ki, gün gələcək, özüm buna səs verib, elə qulaq asacaq sanki, sənə çatanda. Hər dəfə indi mən muğamı dinleyəndə, kövrələndə, tüklərim ürpəşəndə, hə, papamın o sözü yadıma düşür ki, doğrudan da elədir. Yaşa dolduqca insan özünə qayıdır. Çox doğrudur. İnsan öz kökünə qayıdır. Bizim də özümüz, kökümüz onlardır. Və nə yaxşı ki, 115 ildir dediyiniz kimi Leyli Məcnunu belə dərindən yaşayırıq və yaşada bilirik. Zümrüt xan, mən də salamlayıram sizi, televiziya tamaşaçılarını. Elə gözəl mövzu ilə verilişimizə başladınız ki, doğrudan da Amma gözəl başladıq. Doğrudan da mən də Elçin də o cür məbədgahda işləməkdən, opera teatrında çalışmağımızdan qürur duyuruq. Doğrudan siz kaş axırıncı tamaşada orada olaydınız. Kaş. Uzun illərdən sonra Nəzaşət xanımın səhnədə Mənsum müəllimdən sözün əsl mənasında performans göstərdilər. Orada biz xoşbəxtik də doğrudan. Biz bilirsiniz ki, o orkestr ifaçılarının yanında əyləşirik. Həm tamaşaçı olaraq tamaşanı izləyirik, həm də ki, solistlərimizi müşahidə edirik. İnandırım sizi orada elə məqamlar oldu ki, mən şəxsən özüm kövrəldim.
sözün əsl mənasındakı o Mənsur müəllimin obrazla o hərəkətləri, istər ifası, o cümlədən Nəzakət xanımın, digər obrazlarımızın, hamısı əzizlərimizlə, hamısını ürəkdən salamlayıram efir vasitəsilə. Bir də məni sevindirən odur ki, bayaq Mənsur müəllim də qeyd elədi ki, anons olmaya, yəni anons o mənada ki, bizə televiziyada anonsu mədəniyyət kanalında gedir. Valla biz yani, etdik efirdə anonslarımızı edirdik. Amma IT-KET-də misalsın yaxınlarımız var ki, tamaşaçılar bilet deyə müraciət edirlər. Baxırıq misalsın IT-KET-də o bölməyə ki, artıq ayın 4-ünə belə deyək də sayılı yerlər qalıbdır. O qədər sevindirir bizi ki, gənclərimiz... Bilet kimi müraciət mənə demin də, mənə çox pis təsir edir. Yox. Yəni kassadan bilet almaq istəyirlər. Sadəcə olaraq müraciət edirlər. Sizdən istəməsinlər bilet. Biz baxırıq misal üçün xəritə. Yox, yox, yox. O mənada yox. Qətiyyən bilet istəməyin. Bu bizi çox sevindirir. O biletin inanın heç qiyməti sizin o yaşadığınız mənəvi huzura necə deyim yəni o qədər cılızdır ki o qiymət onun yanında. Bunu yaşamaq lazımdır. Həm də orada həm səhnədə görünən tərəf var, görünməyən tərəf var. O qədər əmək sərf olunur. Ən azından bunun haqqını aldığımız o biletlərin qarşılığında biz də bir yoldan ödəməyə çalışırıq. Siz, Ümit xanım, belə kənardan baxırsınız. Bu 7 muğamın 7-sindən də Üzeyir bəy istifadə olub. Özün Məcnunu oxumaq o qədər çoxdur ki burada. Ay siz hələ orada Məcnunun obrazını görəsiz, gəlişini, gedişini görəsiz. Reklamdan sonra qayıdaq, o barədə də danışacağıq. Çox-çox adi dolanan dünyaya, cahana, insana gələcəyə inanan tələbə, tələbə, tələbə çox-çox adi dolanan dünyaya, cahana, insana gələcəyə inanan tələbə, tələbə, tələbə sızlar yada düşəndə yüreğimin telleri o mehriban o aziz telebeliğinleri sızlar ya da düşende yüreğimin telleri o mehriban o aziz telebeliğinleri telebe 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 Talaba, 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 talaba. Var olsun o tələbələr ki, düşdükləri yerin qədrini bilirlər. O anın, hər anından istifadə etməyi bacarırlar. Mən bunu bütün tələbələrə arz edirəm. Ki, necə ki, indi biz qaytara bilmirik o illəri. Siz də qaytara bilməyəcəksiniz. Ona görə hər bir addımdan, hər bir nümunədən, hər bir gördüyünüzdən təcrübə yığıb istifadə etməlisiniz. Tələbələr, maşallah, tələbələrin biri var ki, Elgiz. Hər ay efirdədir. Hə, Elgiz? Tez-tez efirimizin qonağı da olur. Biz də onun sayəsində burada hər dəfə mən öz məcnunumuza salamlarımızı göndərirəm. Dəvət edək gəlsin tələbələr, vaxt bitirməyək. Bəli, hə, Mənsu bəli, müəllim. Bəli, mütləq. Elvi müəllim. Kiçin müəllim. Onlar bizim gələcəyimizdir, onlar mütləq olmalıdır. Onu da dəvət edək bir-bir. Hə? Biri, gəl Elgiz, gəl. Ay, bir dənə gözəl qızı var orada. Elgiz ki tanıyırsınız, Elgiz məşhurdur. Elgiz bəli, Elgiz Əliyə bir dəvət edirəm. Elgiz məşhurdur onsuz da. Mən deyirəm, hamı gəlsin də, hamı gəlsin, əyləşsin, biz salam ifalar alaq. Tamam mı? Hanımlar, təşrif buyursunlar. Maşallah. İlahi İsmailova. Niyə sədaqət? Yaşar Tağıyev və bizim Elgiz Əliyev. Hoş geldiniz. Ay siz ne güzelsiniz böyle. Maşallah. Ay kaşların gözlerinin güzelliğine bak. Ümumiyyətlə Azerbaycan hanımları güzeldi. Azerbaycan hanendeleri hanımlar bir başka güzeldiler. Elə bir gün mənim oxuduqlarından mıdır, o bilgilərindən midir? Yəni doğrudan başqa cürdülər. Hətta bu yaxınlarda, səhv etməmsə, Rəvanə gəlin də Leyli Məcnun təqdimatları var idi. Bəli, bəli. Göndərdik kameraları, çəkdik, göstərdik ki, baxın ki, yəni artıq böyük insanların tələbələri özləri də Leyli Məcnun olurlar. Bəli, mən özüm o tamaşada iştirak elədim. Biz ifa elədi, eləcək. Ay, siz idi, sən ifadəni, ay, nə gözəl. Biz də getdi dəstəklədi yolları orada.
çıkmış. Ay ne hoş onlara yani. Bu siz onlar için büyük bir addımdı doğrudan. Hoş geldiniz. Sefalar getirdiniz. Siz ifade edeceksiniz İlgiz Bey. Necə məsləhət? O kadar uğraşmışam ki, elimde mikrofonda dayanıp hazırlıqlı vəziyyətdə. Sabahınız xeyir olsun. Mən də salamlayıram sizi. Bizim için şərəfdir ki, bu cür sənətkarlarımızla, ustadlarımızla bir aradayıq. Barabas. Hoş geldiniz. Mən sizi dəvət edirəm. Əyləşin. İlgizin ifasıyla biz başlayaq. Vaxtımızdan səmərəli istifadə edək. Çünki gözəl musiqilər olanda efir tez bitir. Məcid, hoş geldin sən. Ay Məcid. Təşəkkür edirik sərsər. Çox sağ olun. Konsept dadında bir efir için. Xanımlar yenidirlər, hə? Məsum əlim. İçim əlim, İdum əlim. Deyim, İlahə bizim ilk dəfə efirə çıxır. İlahə Milli Konservatoriyanın məzunudur. Neçənci kursu artıq? Artıq bitirdi. Ha, bitirmişsiniz. Keçən il bitirdi. Ne acaba bitənə kimi bir dəfə efirə gəlməyin? Hə, biraz utancaqdır. İndi ilk efiridir. Amma Ülviyə Sədaqət birinci muğam müsabiqəsinin diplomantıdır. Təyərgilin qrupunda o vaxt oxuyubdur. O vaxt az yaşlıydı. Tanıdım, tanıdım. Ülviyə artıq maşallah bugün meydandadır. Neçədir, haradasınız? Neylik oynatdırdın yanında. Hə, mən onu özümdən apardım, o gəncləri, o Leyli Məzun oxuturdum onları. Və gördüm ki, biraz zəng elədim ki, Ülviyə, sən niyə bizdən uzaqda qalmışsan? Dur, gəl. Çünki mən tələbələrimi çox istəyirəm. Ülviyə də həqiqətən çox istedadlı ifaçıdır. Allah onun anasının ruhunu şad eləsin. Onun o kadar güzel bir anası vardı, Zümrüt xanım. O Ülviyə ilə nəfəs alırdı. O bir avtoqəzada dünyasını dəyişdi. Onun arzusudur ki, həmişə də məsuməm, xahiş edirəm Ülviyə dəstəyi, həmişə onun yanında olsun. Həmişə də bax, o sözü hər zaman mənim ağlımdadır. Ona görə də mən bugün onun uğurlarına baxıb sevinirəm ki, onun anasının ruhu bugün şaddır, həqiqətən. Çox istedadlı ifaçıdır Ülviyə. İstirəm axı dinləyək, Ülviyəni dinləyək, dinləyək. Yaraşıqlı oğlan. Rəşad Tağıyev, o da Milli Konservatoriyada artıq təhsil alır, o da tələbəmizdir. O da uşaq vaxtından yanımızdadır. Mən belə görürəm ki, Respublikamızın nə qədər gözəl qızları, yaraşıqlı oğlanlar varsa, hamısı konservatoriyadadır. Bəli. Doğrudan bugün Milli Konservatoriyamızda çox böyük, gözəl bir tədris prosesi var. Bax, muğam müsabiqələrinin, demək ki, qaliblərinin 90% Milli Konservatoriyamızın məzunları və yaxud tələbələridir bu günləri. Mən efirdən hörmətli Profesör Siyavuş Kərimini salamlayıram. Siyavuş müəllimə, Allah can sağlığı versin. Artıq qış imtihan sessiyası gedirib saat bizdə, yəni böyük bir həyəcan. Bizim uşaqlar da tez-tez biri gəlir, biri gəlmir, imtihandadırlar hamısı. Böyük həyəcan, Zeynəb özü də bizim məzunumuzdur, Milli Konservatoriyam. İsmail imtihanda da, uğurlar arzulayırıq ona. Ay, nə gözəl, nə gözəl. Yəni, valla hər şey insanın özündən asılıdır. İnsanın özündən asılıdır. Belə müəllimlər düşüb, yəni bu həyat çıxardım onu qabağınıza. Nə gözəl, çox şanslısınız. Allah bu şansı ömrünüzün sonuna kimi davam etdirsin. Dəqiq siz idiniz oxuyan. Sizin səsiniz idi, ha o? Ya, çox həyəcanlıdır. O ilk dəfədir, verilişə ilk dəfədir çıxır efirə. Rəşad amma çox istedadlı bir ifaçıdır. Və səsi yeni-yeni açılıb onun, çünki onun keçid dövrüydü. Onu gördə elə mən gördüm artıq onun səsi artıq yavaş-yavaş açılmağa başlayıb. Həyəcandan yaşayadır, yaşamır həm də ifa etdiyini deyə. Çünki ilk siftəsidir ona görə. Mən sizə də təşəkkür edirəm Zümrüt xanım. Rəhbəriyə təşəkkür edirəm. Üstadımızdan bircə bizə də şərait yaratmışsınız. Mənsum əlim mənim üzərində çox böyük əziyyəti var. Mən 2008-ci ildə Mənsum əlim Astarada keçirilən 4-cü Respublika Muğam Müsabiqəsinin qaliblərindənəm. Elə həmin vaxtda müəllim əziyyətimi çəkir. Ümumiyyətlə, mən Mənsum müəllimi sevirəm. Mən də. Mən, Allah onu... Ümumiyyətlə, mən də. Allah onu xalqımıza, elimizə, obamıza çox görməsin. Mənsum müəllimi, mən həmişə deyəndə deyirəm, ustad, mən sizinlə nəfəs alırım. Yəni, mənim kumirimdir Mənsum müəllim. Çox onun gözəl bir valideyni var, atası da qazıdır onun. Hətta həm 1-ci Qarabağ müharibəsi, həm 2-ci Qarabağ müharibəsində getdi, tank sürürdü, o tankçıydı. O 2-ci Qarabağ, yaralanmışdı. Zədələnmişdi, bəli. Bir de ifalarını görür, o yara izləri, zədələr. Yəni, bax, belə ifaçılara, siz... Sağalır. Mən istəyirəm, bax, belə ifaçılara biz dəstək olaq ki, çünki onun atası Qarabağda canını qoyub. Biz, yəni, belə ifaçılar ki, o evdə böyüyüb, o atanın evladıdır. Və mən sizdən əvvəl təşəkkür edirəm ARB kanal olaraq, şəxsən sizdən Zümrüt xanım.
bu gənclərə belə şərait yaradırsınız və xahiş edirəm ki, bax bu gənclərimizi təbii ki, Elgiz artıq məşhurdur, Elgiz gəlir, təbii ki, o layiqdir ona. Və bu uşaqları da, bu gənclərimiz də başqa məndən başqa öz verişlərinizə dəvət edəsiniz. Bizim Qarabağımızda, bizim torpaqlarımızda, ümumiyyətlə Azərbaycanda bu cür səslər duyulmalıdır. Bəli. O torpaqlar bu cür səsləri eşitməlidir. Yenə də sizin sayənizdə əlbəttə ki. Ustadı sevmək gözəl bir hissdir. Yəni o sevgi insanın gözündə o qədər ucalır ki, ustadından öyrəndiyin hər şey, onun hətta dediyi həyat dərsləri belə insan o dəqiqə ruhuna yapışır. Və sən onunla bəli, üzr istəyirəm, Mənsum müəllim təkcə məktəbinin nümayəndəsi olmaq bizim üçün böyük fəxirdir. Mənsum müəllim təkcə oturuşu da bizim üçün bir məktəbdir, danışığı da, bir geyimi də bizim üçün. Məncə də, elə də olmalıdır. Onun centilmenliyi. Üzr istəyirəm, bir dənə də qeyd edeyim. Mən eyni zamanda konservatoriyada digər müəllimlərdən də təhsil almışam. Respublikamız Xalq Artisti Nəzakət Teymurovaya da təhsil almışam. Səbu İbayevdən də təhsil almışam. Salamlarımı çatdırıram buradan da. Nəzakət xanım, siz bir dənəsiniz. Ona başqa bir sevgim var. Özü də gözəl bilir və bu bilirəm ki, qarşılıqlıdır. O qədər gözəl sözləri işlirəm ki, ondan tez-tez. İnanın ki, məni ancaq bunlar ucalda bilər. Yenə də deyirəm ki, reytingli proqram olmaq üçün inanın ki, başqa heç bir şeyə əl atmağa ehtiyac yoxdur. Sadəcə olaraq, mən xoşbəxtəm. Bax, bu heyətlə xoşbəxtəm, bu qonaqlarla xoşbəxtəm, keyfiyyətli musiqi ilə xoşbəxtəm, gənclərin bu sevgisi ilə xoşbəxtəm və böyük sənətkarlarımızın mənə dediyi o xoş sözlərlə xoşbəxtəm. Ona layiqsiz, Zümrüd xanım. Bax, siz harada varsınızsa, orada hörmət var. Biz siz, bu reyting ola bilər, müvəqqəti yüksək olsun, o nəyi həll edir ki? Amma oradakı keyfiyyətli sizin musiqilərə yer verirsiniz. Bax, reyting budur. Milli mənəvi dəyərlərə hörmət edirsiniz. Ayrı bir kanal olaraq, bax, şəxsən siz, Zümrüd xanım, siz harada olsanız, ifası gələcək ora. Çünki o sizə görə gələcək. Sizin o yüksək mədəniyyətinizə görə gələcək ora. Var olsun. Gələn qonağa olan diqqətinizə görə gələcək əlbəttə ki, ora. Bax, məsələ budur. Yeganə verilişlərdən ki, mən yəni burada təvazökarlıq eləyə bilməyəcəm. Elə sənətkarlarımız zəng vurub, efir vaxtını özləri təyin edib, mən bu tarixdə efirə gələcəm. Deyirlər, inanın, bundan qürurlu bir şey yoxdur. Bəli. Yəni, mən o qonaqlara yalvarmıram, mən o qonaqların arxasıca düşmürəm. Elə insanlardır ki, inanın, özümlə arada düşünürəm ki, doğrudan qürur duymağa dəyər. Xəbərətərlə qürur duymağa dəyər. Doğrudur. Təşəkkür edirəm hər birinə. Və, Respublikada səyahət edən, səyahət etməyi sevən və dünyanın hər bir yerində muğamımızı oxumağı sevən, onu səsləndirməyi sevən üçlü var qarşımda. Sizin səyahətləriniz dillər əzbəridir. Bəli. Bugün bir nəfər yoxdur aramızda. Deyirlər, trio getdi yenə. Yox, artıq... Hara getdi, tez baxıram. Kvartet kimi gedirik. Kamran Kərimov biz efirdən salamırıq əməkdar artistimizi. O da bütün bizim səfərlərimizdə, bax, bu qrupla bərabərdir və da çox əziyyəti də əlbəttə ki, çox böyükdür. Biz ona təşəkkür edirik. O olmasa, ritm olmasa, əlbəttə, o həyat yoxdur əlbəttə ki. Biz elə bu yaxında bir üç səfərdə olduq sonuncu, ilin sonuna doğru. Kuba, Meksika, bir də Avstraliya. Hər üçü çox uzaq ölkələrdir, biraz yorucu oldu. Kuba gördüm, Meksikanı görməmişdim. Hə, Kubadan Meksikaya getdik. Kuba, Meksika, Avstraliya. Meksikadan gəldik, Sidney-ə getdik, Avstraliya getdik. Ooo. Qışdan çıxdı, yaya getdik, orada yaydı, Bakıda qışdır. Dünya turnesinə çıxıblar, tura çıxıblar. Bəli, orada həm siz Ulu Öndərimizin 100 illiyi ilə bağlı, həm də zəfərimizlə bağlı. Çox maraqlı, hər ölkədə bizim bir konsertimiz oldu, dostlarımızla bərabər. Maraqlı anlar oldu, hətta orada bizim dostlarımız həmin ölkələrin musiqilərini sintez elədilər. Sonra biz onu sorub Azərbaycan mahnısını onu qoşduq, oxuduq. Ay, ürəyəm gedir elə sintezlər. Həm Meksikada oldu bu, əlbəttə ki. Və çox maraqlı işlər oldu, yəni demək istəyirəm ki, çox... Və məsələ burasındadır ki, bizim zəfərimizdən sonra oradakı bizim azərbaycanlıların da əhval-ruhiyyəsi tamam başqadır. Və biz, mən onu bir neçə dəfə demişim, Meksikada çox maraqlı bir mənzərə ilə rastlaşdıq. Mexikonun düz mərkəzində, bağda Azərbaycanın bütövləşmiş xərtəsinin abidəsini gördük biz orada. Orada Xankəndi, orada Şuşa. Və o abidədən biz video çəkib paylaşdıq ki, biz doğrudan da qürur hissindir ki, uzaq bir Meksika ölkəsində Azərbaycanın bütövləşmiş xəritəsinə qoyulmuş abidəni görmək. Ay, onunla rastlaşmaq və Qarabağa, Şuşa, Qarabağ, Bakı,
Çox maraqlıydı əlbəttə ki. Doğrudan arada dünyanın hər bir yerində yaşayan Azərbaycanlılarımız var da, həddindən artıq çoxdur. Və onların həm qürbətçi olaraq o Bakıya, Azərbaycana olan bir həsrətləri var. Üstə gəl də muğam bizim ifaçılarımızı görüb Azərbaycan musiqisini eşidirlər. İndi onların o hallarını yəni düşünməmək əldə deyil. Onlar orada nə hissləri keçirdilər. Həqiqətən çox gözəl idi və bir neçə mahallarımızı bizlə bütün zal bərabər oxudu. Məsələn, Ay Bərbağ, Qarabağ mahnısı, Zəfər mahnısı, hamısını bərabər bizlə oxuyurdular. Yəni, o da çox xoşdur əlbəttə ki. Həm də gəzirsiniz də yəni. Həm ziyarət, həm ticarət, həm yenə ziyarət. Həm bir saat fərqi vardır əlbəttə ki, 7 saat orada bizdən irəlidədir. Biraz çətinlik yaradır əlbəttə ki, bir də yol 15 saat deyəmədən uçmaq, o da biraz çətindir, amma hər halda... Amma yaxşı hissdir. Təbii ki, yəni ölkəni təmsil eləmək, ölkənin mədəniyyətini təmsil eləmək baxımından bir qurur vericidir. Və bu günlərimizə şükür ki, artıq bizim xəritəmiz bütövdür. Xankəndində biz zəfər yürüş elədik, biz mat keçirdik orada, bizim bayrağımız Xocalıda dalğalanır. O şəhidlərin ruhu şaddır bu günlər. Bilirsiniz, bunu sözlə bəlkə də ifadə eləmək çox çətindir. Çünki biz bu hissi 30 ilə yaxın biz o qrupumuzla bütün ölkələrə gəzirdik, amma ürəyimiz açılmırdı. Həmişə sizin verilişdə dəfələrlə deyirdik ki, arzu edirik ki, tezliklə Qarabağa gedək. Artıq o gün bugündür, artıq biz gedirik Qarabağa. Hər birimiz gedirik. Biz Şuşanın ilk qarını gördük. Şaya yağan ilk qarı gördük biz. O hisslər, o mənzərə heç bir şeylə ölçülə bilməz. Var olsun bizim dövlətimiz, bayrağımız qoy hər zaman zirvədə dalğalansın. Amin. Bu günümüzə şükür. Nə qədər ki, bu həmrəliyimiz var, nə qədər ki, sülh tərəfdarıyıq, nə qədər ki, millətimiz bir olmağı bacarır və əlbəttə ki, bizim dövlət başçımızın da sayəsində hamımız bir olaraq... Əlbəttə, biz hamımız bir ali baş komandarımızın ətrafında bir yumruq kimi birləşdirərək torpağımızı azad elədik və bugün də birləşdirərək torpağımızı tikib qururuq artıq. Quruculuq işlərində məşğuluq. Məsum əlim, siz səfərə yollananda, mən Leyli Məcnuna da gələcəm yavaş-yavaş, siz səfərə yollananda çox da paylaşımları görürük də, biz izləyirik. Mən sizin yanınızda, sağınızda, solunuzda iki dənə də sevinən oğlan görürəm. Hər havalimanında elə sevincərək şəkil paylaşırlar. Elə sevincərək şəkillər paylaşırlar ki, və elə də gözəl, sadə yazırlar, biz getdik. O qədər əzizsiz də olmasınız ki, mənə doğrudan. Yəni, mən inanırım ki, heç kim mənim kimi gülmür o paylaşımlara baxanda. Ha, getdilər. Açıq deyim də, Zümrüt xanım. Əlbəttə ki, bizim sevənləri, bütün bizim yaxınlarımızın hamısını Allah ömür versin. Biz səfərə gedəndə təbii istəyirik ki, əvvəla birinci sənət hesabatı veririk. Biz xarici ölkədə söylədiyiniz kimi gəzməyə yol daha çox dövlətimizin mənafeyinə uyğun bugün Heydər Əliyevin 100 illiyi bilirsiniz qeyd olunması, Zəfər bayramı həm də bir konsert kimi biz təbii ki, elə qürurla yollanır və bir də ki, onunla təbii ki paralel olaraq həm də onu demək istəyir ki Bakıda deyilik də çox zəng eləmək İnternet üzərindən əlaqə saxlamağa görə, o da bir işarədir. Yəni, əlbəttə bu, təbii biz orada, əgər biz bir səfərimiz 24-25 saata bir səfərimiz, yəni bir yolculuğumuz, yəni Məsum müəllim söylədiyi 15 saat Doha şəhərindən Sidneyədir. Tək bir uçuş, 15 saat göydə uçmaq. Vaxt keçmir. Və düşmüşük. Bizim hesabla indi biz gün orta düşmüşük, amma axşam saat 9-dur. Təsəvvüqətin 7 saat onlar günəşi çıxan ölkədə, onlar yaxındılar, yəni Yaponiya. Demək olar ki, bir günü havada keçirsiniz. Biz bilmirik hansı yemək yiyək. Əslində, mədəmiz də çaşqın qalır ki, siz nə yiyirsiniz? Nə yiyəcəksiniz? Səhər yeməyinin vaxtında axşam yemək yiyirik. Bax, bu şeylərə, amma bizim üçün Mənsum müəllim söylədiyi kimi, yəni çox-çox qürurludur. Biz əgərlərim gedib orada konsertimizdən cəmaat doymadsa, 1000 nəfərə yaxın bizim tamaşaçımız oldu o konsertdə. Mən buradan bütün orada iştirak edən bütün insanları salamlayıram. Əlbəttə ki, bizim birinci növbədə orada cənab səfirimizi, Vaqif müəllimi salamlayırıq. Sonra bizim diaspora
bizim orada Azərbaycan diaspora üzvləri hər biri çox fəal idi. Ayrı aralıqda çox gözəl ziyalı insanlar var, zəhmətkeş insanlar. Onların dəstəyi, inanın bizim bir dənə mahnımız tək oxunmadı. Bütün zal bütün mahnımızı oxudu və sonda da dedilər ki, sabah üçün görüşümüz oldu, dedi, hər şeydən razı qaldıq. Bir dənə konsertin vaxtı çox qısa oldu. Bir saat 10 dəqiqə olmuşdu. Biz deyir, doymadıq. Çünki biz çox uzaqıq, hər yerdən uzaqıq. Ya neçə saat havada qalmağın dərdi başqa? Zümrüt xanım, biz... Konsertin vaxtı deyir, qısa oldu. Bir maraqlı nüans oldu. Deməli, Sidney'də konsertin sonra gedib gəzdirik, şəhəri gəzdirik elədik. Dedi ki, yorulduq ki, bir taksi sifariş verdi ki, qayıdaq, otelə qayıdaq. Gəldik, orada deməli, rol sağdadır. Mən gəldim, oturdum qabaqda, Elçin, Kamran, Eynurda oturdular arxada. Gördüm ki, orada yaydı ama, kondisioner işləyir, mən də konsert istəyirəm olmasın. Elçinə dedim ki, sən bana denək ki, kondisioneri bağlasın da. Elçin buna dedi, bu da... Elçin, necə dedin? Gör, maraqlı nədir? Maraqlı nədir? Bu elədi, amma sonra gördüm, maşını sürmür, qayıdıb belə mənə baxır, diqqətlə baxır. Mən də belə düz baxıram, heç mənə fikir verir belə. Mən də nağılma, sən demə, bu Təbrizlidir. Taksi sürən, birdən qayıdı ki, baba sən Məsum İbrahimovsan da. Mən də demirəm, baba sən olsan da, mən səni tanıdım, mən səni efirdə görmüşəm. İndi bu sevincək olub, yoldaşına, xanımına zəng edib ki, şəkilimizi çəkib xanımına göndərib, gör, mənim arabamda kim oturubdur. İnanarsan ki, Bakıdan bəs Məsum İbrahimov gəlsin, qrupuyla. Yəni, bir dəfə taxasiyyəm mən deyə, onda da Azərbaycanlı oldu. Özə kondisioneri bağla sözündən şübhələnib o adam. Xarici otursa deyərdi, artırdı, kim bizə? Həm də gördü ki, Azərbaycanla tanışdı, həm də gördü Azərbaycanla tanışdı. Yəni, bizə də çox xoş oldu, əlbəttə ki, o epizod maraqlı oldu. Doğrudan Zümrüt xanım, mən də öz növbəmdə hər üç ölkədə bizim hörmətli səfirlərimizə təşəkkür edirəm. Orada diaspora təşkilatına təşəkkür edirəm ki, biz doğrudan da tədbirlərimizin bu cür yüksək səviyyədə təşkil olunmasında onların məxsusi xidmətləri var. Efir vasitəsilə mən də dostumuz Kamran Kərimovu da salamlayıram. Biz qrup olaraq Mənsum müəllimin sözü ilə desək, mədəniyyət əsgərləri olaraq çalışırıq ki, milli musiqimizi, mədəniyyətimizi dünyada layiqincə təmsil edək. Ay, mədəniyyət əsgərləri. Mən efirdən bir sözlə deyim, bax, bütün buradan gənclərə salam göndərirəm. Biz buradakılar da unutmuruq. Fevralın 28-də Gəncə Filarmonisində mənim solo konsertim olacaq. Ay, gözəl. Bütün gəncəllərə eşidildi. Bütün gəncəlləri o həmən konsertə dəvət edirəm. Çünki ilk dəfədir ki, bu Muğam layihəsi çərçivəsində və mən Gəncə Filarmonisinin direktoru Ramil Qasımovu, hörmətli sənətkarımızı salamlayıram, mənim əziz dostum, qardaşım və təşkilatçı kimi həm də. Və fevralın 28-də Qarabağ Muğam qrupu olaraq biz gəncəllərin orada qonağı olacaq. İnşallah, inşallah, inşallah. Ay, səyahət mövzusunu da burada belə bağlayırıq. Mən də sizə balaca bir şey danışım. Deməli, bu yaxınlarda, sizin o səyahət mövzularına baxandan sonra mən xəbər ətərəm axı, səhər-səhər xəbər verməliyəm. Qonaq da gecikir, dedilər ki, xəbərlərin sayını artır. Mən də bütün xəbərləri çatdırdım da, iki gün ərzində baş verənləri, mənim digər verilişimdə, maqazin verilişində olan məlumatları hamısını çatdırdım. Ah, bir də yadıma düşdü, indi tamaşaçı xəbər verirəm. Dedim, onlar getdilər. Yenə getdilər. Bir-bir sadalıyıram, kimlər getdilər. Bu dəfə, səhv etmirəmsə, Kubanı görmüşdüm, belə deyəsən. Dinəm, bu dəfə deyəsən, Kubaya uçurlar. Maşallah, maşallah, heç nə. Söhbətini necə fırlatdımsa oradan, xəbərin üstündən qəşək keçdim. Muğam, sənət və s. və ilaxır. Sonra da özüm-özümə güldüm nə qədər ki, ilahi, yəni, paxıllığım gəldi, yalan nə deyim. Ya o paxıllıqcasına dedim də bildin, yenə getdilər. O sizin təcrübənizdən irəli gəlir, əlbəttə ki, o səhniyə, efirə hazır olmağınızdan, təcrübənizdən, hazırlıqlı olmağınızdan irəli gəlir, əlbəttə ki. Ay, təşəkkür edirəm, paxıllığı yəni bu dərəcədə məni geri döndərə bilərdi də bir sənətkar. Bəli, gözəl xanım, Allah sizin də yolunuzu açıq eləsin. İlahənin də ilk efiridir, ilk verilişidir, İlahə İsmailova, o da bizim istedadlı bir ifaçımızdır. Mən istəyirəm, bax, bu iki gənci, Rəşadla İlahəni bugün sizə təqdim edəyim. İnşallah biz onu sizin verişlərinizdə irəlidə görəcəyik. İnşallah, inşallah. Yəni, necə bu ifaya
bizim həmyerlilərimiz böyük zallarda ayaq üstə durub əl çalmasınlar yəni. Necə alqışlamasınlar. Biz hələ bunu balaca bir studiyada eşidirik. Böyük bir yerdə yəni necə səslənir bunlar. Allah sizi var eləsin. Allah sizi var eləsin. Bizim maestramız Fuad İbrahimov, onun rəhbərliyi ilə kamer orkestrinin müşahidi ilə almışdı. Biz görüntüləri verdik, əlbəttə, geri gəlmişkən. Biz təşəkkürümüzü eyni zamanda bildiririk. Bizim hörmətli bizim maestramız Fuad İbrahimov, onun rəhbərliyi ilə kamer orkestrinin müşahidi ilə indi bu. Bu, mən düşünürəm ki, bizdən çox Azərbaycan musiqisinin böyüklüyüdür. Bəli. Azərbaycan musiqisi o qədər yüksəkdir, dünya musiqilərinin içində xüsusi seçilən bir musiqidir. Bu musiqini də yüksək tutan sizin işinizdir, sizin peşənizdir, sizin etdiklərinizdir. Var olun, Məsum müəllim, Məsum İbrahimov. Təşəkkür edirik. Elçin Aşımov, Elnur Əhmədov, bir dənəsiniz. Biz təşəkkür edirik sizə. Respublikamızın xalq artistləri, Respublikamızın əməkdar artistləri, dəyərli tələbələri. Gələcəkdə sizi də o adlardan qismət olsun inşallah. Böyük səhnələr qismət olsun inşallah. Təşəkkür edirəm mən. İdəmizə təşəkkür edirəm. Hədiyələri çatdıracam. Verbello butikə minnətdaram. Sizi sevirəm.